Şerif Məmmədov gəlsin kişidirsə, gəlsin dayansın üzümüzə, desin filan filan məsələlərə görə mən əməkdaşımı göndərmişəm əvvəl Zeynalın üzünə dayansın. Qorxaqlar, cəsarətsizlər. Rəcalət çəkin ki, o cür qohumunuz var və o cür adamlardan istifadə edirlər. Mən bilmirəm, o nə cür şəraitdə yaşayır. Mən bilmirəm, o posta gələnə qədər hansı əzab əziyyətlərdən keçibdir ki, bu adam heç bir şey olmadan bu ölkənin o ləyaqətli bir oğluna qarşı, necə deyərlər, saxta, yalan o ifadələr verir. Tamaşaçılar eşitmədi, siz eşitdiniz. Həmin o Şahbaz Qasımov gəlib deyir ki, bizim agentlik haqqında Əvəz Zeynallı ağlına nə gəlirdi danışırdı, amma nə gəlirdi danışırdı, bir dənə də olsun cümlə işlətmədi, bir dənə də olsun fakt işlətmədi ki, nə olub? Digər tərəfdən Əvəz Zeynallı gəlib bizim agentliyə və mənə inandırıbdır ki, mən agentlik haqqında filan-filan məsələləri bəs hüquq mühafizə orqanlarına sizin haqqınızda materiallar verəcəm və mən də bundan qorxmuşam. Bir dəfə də olsun hakim Əli Məmmədov, biz burada gördük ki, o bəylər Əyubovun sifarişi ilə işləyir, mən bugün onu tam əminliklə deyirəm və mən bugünə qədər bir dəfə də olsun tam olaraq bir kimsənin üzərində konkret dayanmamışdım. Amma artıq mənim üçün bu 10 ay müddətində aydın olan o oldu ki, Əvəz Zeynalının həbsində bəylər Əyubovda maraqlı olan tərəf nə üçün? Çünki onun həm də digər mətbu orqanlarda PKK-ya güclü maliyyə ayırması ilə bağlı deməli, söhbətlər gəzir və bunlar dərc olunur. Və bu məsələdə Vasif Talıbovun da əli var, onlar bacanaqdılar. Gördünüz ki, nə cür cəzalandırıldı və növbəti mərhələdə də dayanırdı kim Bəylər Əyubov. Və Bəylər Əyubov onun marağında deyildi ki, bu məlumatlar Əvəz Zeynalının stolunun üstünə gəlsin və Əvəz Zeynalı da bu məlumatı açıqlasın. Ona görə də öz xətti ilə Xanlar Vəliyev onun xas adamıdır. Hamı bilir, tər-tər cinayətlərində nə qədər bu adam iştirakçı olubdur. Bir dəfə də olsun, gözün üstə qaşın var, deməyiblər bu adama, toxunmurlar. Çünki bunun arxasında Bəylər Əyubov dayanır. Və bu günləri mən yenə bir daha bəyan edirəm. Biz hər zaman 5-ci kolon haqqında danışırıq və Rusiyanın üzərinə gedirik. Mən bu gün də deyirəm ki, 5-ci kolon həm də FETÖ-çulardır. Və bu FETÖ-çular bu günləri Əvəz kimin qeyrətli oğulları sıradan bir-bir çıxardırlar ki, bu milləti təkləsinlər. Əgər bu millət onu axıra qədər onun üzərində dayanacaqsa, əgər axıra qədər bu, necə deyərlər, məsələlərin üzərində onu qəbul eləyəcəklərsə ki, Bəylər Əyubov bunların axırıncı oğullarına qədər məhv eləsin, buyursunlar. Sual verirlər ki, sizin kameralarınız varmı? Məni əgər kimsə təhdid şantaj eləyirsə, mənim bunlar qədər imkanım yoxdur. Amma mən çalışaram ki, hər hansı bir kameranın yanına aparım adamı, həmin pulu həmin adama verim, ən azından o kamera çəksin. Ən azından, üzr istəyirəm, ən azından mənim telefonum çəkər, mənim diktafonum yazar, mən əgər kimsə məndən hədə qorxu şantaj yolu ilə pul tələb eləyirsə, mən o adamı mütləq şəkildə fiksə eləyərəm. Və dəfələrlə vəkillər soruşurlar ki, sizin əlinizdə bir material varmı? Deyir, yoxdur. Necə yoxdur? Siz gedirsiniz evə, bir çolpa alırsınız. Bazarda deyirlər ki, bunu 5 manata satırıq. Deyirsiniz ki, bunu 4 manat verim də sənə. Deyilmi? Elədir. Nə üçün Əvəz Zeynalı 8 min deyən kimi sən, mən deyir, sağlamlığım üçün, müalicəm üçün 8 min yığmışdım. Əvəz Zeynalı 50 min səndən istəyəcəkdir. Sən 50 min sağlamlığın üçün ehtiyatda pus saxlamışdın. Çox maraqlıdır ki, rüşvət istəyən adamla, rüşvət verən adam eyni məsuliyyəti daşıyır. O zaman niyə biri şahitliyi, biri təqsirləndirilər? Bizim vəkillər dəfələrlə bu məsələni qaldıranda dərhal dedi ki, onlara nə dəxli var, necə yəni nə dəxli var, sən rüşvət vermirsən. Sən cinayət məsuliyyəti daşıyırsın. Sən necə olur ki, sən agentliyin əməkdaşı ola-ola bir şöbəni veriblər sənə, sən onu idarə eləyə-eləyə gəlib burada Salih Məmmədov hüquqlarını qoruyursan. Sən burada gəlib Salih Məmmədovın adından danışırsan. Necə olur o? Salih Məmmədov gəlsin kişidirsə, gəlsin dayansın üzümüzə, desin filan-filan məsələlərə görə mən əməkdaşımı göndərmişəm Əvəz Zeynalının üzünə dayansın. Qorxaqlar, cəsarətsizlər. Bravo.
Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.